1990-cı il sentyabrın 12-sində Moskvada Böyük Britaniya, Fransa, SSRİ və ABŞ arasında imzalanmış və tarixə 2+4 müqaviləsi adı ilə daxil olmuş sənəd Almaniyanın birləşməsini, daxili və xarici işləri üzərində tam suverenliyini bərqərar etdi. Oktyabrın 3-də Almaniya Demokratik Respublikası rəsmən varlığına son qoydu və 5 federal torpaq şəklində Almaniya Federativ Respublikasının tərkibinə daxil oldu. Noyabrın 9-da isə məşhur Berlin divarı söküldü. Berlinin mərkəzində tikilən və 155 kilometr uzunluğunda olan bu divar almanların yaddaşında həmişəlik iz qoyduğu kimi şəhərin özündə də iz qoyub. İndi bu divardan fraqmentlər açıq hava altında bir muzeydir. Almaniya vətəndaşları isə bu günlə bağlı belə düşünürlər. Bugün Almaniya üçün çox həssas gündür. Bayramla əlaqədar biz Şverində festivalda iştirak etdik. Orada çox təsirli məqamlar oldu. Şəxsən mənə də xoş idi. Alman Birliyi günü çox böyük hadisədir. Biz burada olmaqdan şadıq. Uşaqlarımızı tarixə yaxınlaşdırmaq istəyirik. Ona görə buradayıq. Biz həmişə bu gün üçün sevinirik. İnsanlar azadlığa çıxıb. 90-cı il doğumlu olsaq da hiss etmək istəyirik ki, ölkə birdir. Arzu edirəm müharibə olmasın. Bu mənim üçün ən vacib məsələdir. İnsanlar bir-birlərini başa düşsünlər. Müharibə demişkən, Almaniyanın birləşdirilməsinə dair müqavilə bu ölkənin nüvə silahına malik olmayacağı, ərazisində xarici hərbi qüvvələrin və nüvə silahının yerləşdirilməyəcəyi tələbini irəli sürürdü. 1994-cü ilin avqustunda son rus əskəri Alman torpağını tərk etsə də, bunu ABŞ haqqında demək olmaz. Məlum olduğu kimi, Almaniya Federativ Respublikası hələ 1955-ci ildən NATO üzvüdür. 2024-cü ilə olan statistik məlumatlara görə, Almaniya ərazisində 35 mindən çox ABŞ hərbçisi xidmət edir. Bu isə Avropa ölkələri arasında bu sahədə ən yüksək göstəricidir. Zümrüd Hüseynova, Günay Məmmədova, Xavər Zahirova, Azərbaycan Televiziyasının Almaniya Bürosu, Berlin.